Yarı qiymətə. Valla bravo, elə endirimlər var ki, bu günləri bunu paylaşmasam olmazdı. Əksər məhsullar yarı qiymətə düşüb. Elə şeylər var ki, həqiqətən şokdayam. Videoları izlərkən kanalımıza abunə olun və videonu bəyənin ki, möhtəşəm endirimləri qaçırmayasınız. 28 manat tarixindən start verən möhtəşəm endirim yarmarkası 11 iyun tarixinə dəkdir. Fincanların qiyməti 4 manat alırsınız. Burada isə bütün çeşidləri 2 manatdır. Boşqab çeşidləri, böyüyü, balacası hamısı 4 manatdan 2 manata düşüb. 50% endirimlə gördüyünüz kimi. Yəni yenə deyirəm, rəngindən, çeşidindən asılı olmayaraq məncə tələsmək lazımdır. Bu kampaniyanı qaçırmayın. Kasa dəstlərinə baxın, hamısı 4 manatdan 2 manata düşüb, yarı qiymətinə. Çox qəşəng keramik kasalardır, boşqablardır, hamısı 2 manatdır. Nə görsəz burada tək qiymət 2 manat yalnız Bravoda. Bura Bravo'nun Koroğlu filialı və bu kampaniya bütün Bravolarda keçərlidir. 4 manatdan 2 manata. Harda var axı belə qiymət? Videonun sonuna qədər izləyin çünki möhtəşəm kampaniyalar var. Elə şeylər göstərəcəm ki, bu günlərin baxın fincanlar da 4 manatdan 2 manata düşüb, boşqablar da 4 manatdan 2 manata düşüb, kasalar da 4 manatdan 2 manata düşübdür. Sezon başlayıb artıq, bağ sezonu başlayıbdır. Çadırlar, palatkalar var hansı ki, burada hamısı yarı qiymətinə düşüb. 28 manat tarixindən start verən möhtəşəm kampaniya 11 iyul tarixinə dəkdir. Bura Bravo'nun Koroğlu filialı və burada göstərdiyim kampaniyalar bütün Bravolarda keçərlidir. 2 nəfərlik çadırlar var. Hansı ki, baxın qiymət 59.99-dan 39 manat 99 qəpiyə düşüb. Bu isə 33% endirim edir. Sonra 40%, baxın 100 manatdan 60 manata düşən kamplar var bu cür. Artıq bağın, bağçanın sezonu başlayıbdır. 92 manatdan 46 manata düşən bu cür dibçəklər var yarı qiymətinə, tən yarı qiymətinə. Üstəgəldəki qeyri-ərzaq bölməsində 5% bonus var. Yəni qeyri-ərzaq bölməsində etdiyiniz hər alış-verişə görə Bravo klub kartınıza 5% geri qayıdır. Yəni 100 manatlıq alış-verişdə 5 manatınız geri qayıdır. 70 manat 90 qəpikdən 35 manat 45 qəpiyə yarı qiymətə düşən bu cür dibçəklər satılır. Bunlar da yenə 5% bonusdadır. Çox gözəl kampaniyada. Sonra burada nə görürüm? 50%. Baxın 141 manata satılan bahalı dibçəklər var. Hansı ki 70 manat 89 qəpik idi. Bu dəqiqə yaxşı alırlar. Bunları görsə hamısında 5%li bonuslar var. Sonra dibçəklər var yenə də 35 manat 45 qəpiyə düşən. Hamısı 5%li bonusdur. 47 manat 30 qəpikdən 23 manat 65 qəpiyə düşənlər də var. 50% nə gördüyünüz bunlar hamısı yarı qiymətinə düşənlərdir. Stul dəstləri də var. Baxın Kopmanın bu cür stul dəstləri var. Hansı ki qatlanıb açılan, bağlana bilən, özünüz də daşıya bilərsiniz. 41% endirimlə 69 manat 99 qəpiyə düşüb. 50% endirimlə dibçək dəstləri var, hansı ki 70 manat 89 qəpiyə düşübdür. Sonra bağı, bağçanı sulamaq üçün bu cür haqq hesablar var, hansı ki 11 manatdan 6 manata düşübdür. Daha doğrusu 12 manatdan 6 manata düşübdür. 11.99 qiymətidir. 14 manat 19 qəpikdən 6.99-a 51%, 50%, 29% çox böyük endirimlərdir. Buz dolabları var. Baxın bu cür hansı ki özünüz də daşıya bilərsiniz. Qiyməti 33% endirimdədir. 45 manata satılan bu cür gözəl buzdolabların burada qiyməti 29 manat 99 qəpiyə düşübdür və 15 litr tutumu var. Çox qəşəng buzdolabları, yəni özünüz də daşıya bilərsiniz. 30 litrlik də var. Hansı ki 75 manatdan 49 manat 99 qəpiyə düşüb. Bu isə 33% endirim edir. Bura Bravo'nun Koroğlu filialıdır. Baxın mindərlər var, endirimdədir. Sonra burada kamp üçün yer örtükləri var. 59.99-dan 29 manat 99 qəpiyə düşüb tən yarı qiymətinə və yaxud da ki burada 40 manatdan 23 manat 99 qəpiyə 40% endirimlə düşən bu cür yer örtükləri də var. Tulumlar da var. Hansı ki yuxu tulumları 59.99-dan 34 manat 99 qəpiyə düşüb. Kopman firmasının da çox qəşəng endirimlər var. Qaçırmayın. Bağ, bağça sezonu başlayıb, rayonlara gedirsiniz. Hamaklar endirimdədir, hansı ki 49.99-dan 29 manat 99 qəpiyə düşüb. Bu isə 40% endirim edir və bu endirim kampaniyası 11 iyun tarixinə dəkdir. Çantalar var, bu cür qəşəng çantalar. Hansı ki qiyməti 89 manat 80 qəpikdən 44 manat 90 qəpiyə düşüb. Bu isə 50% endirim edir. Çox lazımlı şeydir. Gedəndə lazım olur. Çantalar gördüyünüz kimi 44 manat 90 qəpikdir. Sonra burada nə görürük və onu da gedirik ki, bunlar da 5% bonusladır. Misal üçün bir hətta qeyd etdiyim kimi 100 manatlıq alış-veriş edən zaman qeyri-ərzaq bölməsində 5% bonus Bravo klub kartınıza geri qayıdır. 100 manatlıq alış-verişdə 5 manat edir. Həm endirimdədir, həm də 5% bonus verir. Bura Bravo'nun Koroğlu filialıdır. 28 manat tarixindən start verən möhtəşəm endirim kampaniyası 11 iyul tarixinə dəkdir. Dondurma qabları. Baxın, üçlü dondurma qabları var. Qiyməti 7.99-dan 4 manat 99 qəpiyə düşüb. Sonra burada qrafin dəstləri var. Dəstdir bunlar. İçində stəkan da var, hansı ki bu cür qəşəng. Qiyməti 11 manat 99 qəpiyə düşübdür. 23 manat 99 qəpikdən bu isə 50% endirim edir. Meyvə tərəvəzi heç, meyvə tərəvəzi zaten biz həmişə böyük yarmarkalar keçirilir. Pomidor endirimdədir, xiyar endirimdədir, bibərin qiyməti 2 manat 59 qəpiyə düşübdür, 26% endirimlə. Badımcan endirimdədir, hansı ki 3 manat 49 qəpikdən 2 manat 79 qəpiyə düşübdür. Xiyar 79 qəpikdə baxa bilərsiniz. Xiyar yerpənək 79 qəpikdir. Lobya 1.99, 99 qəpiyə isə qabaqlardır. Yeməmişim heç indiyə kimi, dadını bilmirəm, amma çox qəşəng alınır. 99 qəpik qiymətidir. Kartofun qiyməti 79 qəpiyə düşüb 1 manat 15 qəpikdən. Kələmin qiyməti isə 39 qəpiyə düşübdür. 59 qəpikdən. Elfa Alyansın dəsmalları var endirimdədir, hansı ki 10.79-dan 7 manat 99 qəpiyə düşübdür. 21 manat 49 qəpikdən 15 manat 99 qəpiyə düşən dəsmallar da var. Çox böyük endirimlərdə 40%, 50%, 25% endirim böyük endirimlərdir. Sonra burada öz dilək dəsmalları var. Qiymətə baxa bilərsiniz, yaxından göstərim. 17 manat 49 qəpikdən 12 manat 99 qəpiyə düşüb. Bu isə 26% endirim edir. Baxın, yenə də 50% yarı qiymətinə 50% endirimlə pletlər var, hansı ki 29 manat 99 qəpiyə düşüb 59.99-dan. 130-un 160-ı olan blanketlər var. 14 manat 19 qəpikdən 6 manat 99 qəpiyə düşüb 51% endirimlə. 33% endirimlə piknik süfrələr var. Qiyməti 19 manat 99 qəpiyə düşüb. Mindərlər var. 45-in 45-ə baxın, bu cür qəşəng mindərlər var salfanın içində. Qiyməti 28.35-dən 13 manat 99 qəpiyə düşüb 51% endirim ilə. 20% endirimlə cüt nəfərlik 14.99-dan 11 manat 99 qəpiyə düşən cüt nəfərlik yorğanlar var. Ya yorğanları, rezinli çarşablar var, hansı ki 100-ün 200-də 28 manat 99 qəpikdir. Sun salfetləri də endirimdədir, qiyməti 89 qəpikdir, içində 150 ədəd var. Sun salfetləri də endirimdədir və burada gördüyünüz kimi selpaklar da endirimə düşübdür, qiyməti 99 qəpiyə düşübdür Bravoda. Qiyməti əvvəl olubdu 1 manat 59 qəpiyə. İndi isə 38% endirimə düşüb 99 qəpiyə. Diş macunu splatlar endirimdədir. Qiyməti 4 manat 49 qəpiyə düşübdür. 6 manat 19 qəpikdən 100 ml çəkisidir. Bu isə hiperaktiv endirimlərdir. Əziz dostlarımız, hörmətli kanalımızın izləyiciləri, burada göstərdiyim endirimlər bütün Bravo hipermarketlərində keçərlidir. Bura Bravo'nun Koroğlu filialı. Çünki adətən paylaşmayıram. Mənə çoxlu mesajlar gəlir ki, bu Bravo harda yerləşir, necə gedə bilərik? Fərqi yoxdur. İnternetdə yazsa zaten gələcək. Bütün Bravo filiallarında bu kampaniyalar keçərlidir. 11 manat 50 qəpiyə aldığınız Clear şampunları burada 7 manat 49 qəpiyə, diş fırçalar var 6 manat 49 qəpiyə. Kolgetləri, dondurmalarda qəşəng endirimlər var. Buz dövrü başlayıbdır, endirimlər davam edir. Dondurmalara baxın, 44-45 aldınız 3 manat 39 qəpikdir. 3 manat 39 qəpik plambirlər var, hansı ki 15% proteinli. 150 qramlıq bombarlar isə 7 manat 69 qəpiyə düşübdür. Sonra burada nə görürük? 1 manat 20 qəpikdən 85 qəpiyə düşən dondurmalar var. Milalın dondurmalar var, hansı ki 1.99-dan 1 manat 49 qəpiyə düşüb. Bu isə 25% endirim edir. Sonra geldik qabağa, görək nə var burada. Bakı bulvarı dondurması var, hansı ki 75 qramlığı 1 manatdan 75 qəpiyə düşüb. Bu isə 25% endirim edir. Çox dadlı dondurmadır. Dondurmalarda ümumiyyətlə endirim çoxdur. Baxın, 34% endirimdə digər dondurmalar var. Kampaniyaları qaçırmayın. 28 maydan start verib. Böyük endirimdə həqiqətən də artıq çoxdan başlayıbdı bildiyiniz kimi və 11 iyul tarixinədəkdir. Nuggetslər var, hansı ki 4 manat 49 qəpiyə düşüb, 4 manat 15 qəpiyə düşüb. Bütün çeşidlər endirimdədir. Bravo hipermarketlərində. Bura Bravo'nun Koroğlu filialıdır. Persil yuyucu tozları 3 kiloqramlıq 11 manat 99 qəpiyə düşüb 37% endirimdə. Vanish Oxy Action'lar 450 ml'lik Vanish Oxy Action'lar 6 manat 65 qəpikdən 25% endirimdə 4 manat 49 qəpiyə düşübdür və gördüyünüz kimi bu endirim kampaniyası da 11 iyul tarixinədəkdir. Pervullar var 2.97'lik 11 manat 99 qəpiyə düşüb 35% endirim ilə. Mr. Muscle, hansı ki mətbəx təmizləyici vasitələr var 500 ml'lik 9 manat 45 qəpikdən 5 manat 99 qəpiyə düşübdür Bravo hipermarketlərində. 41% endirimlə qabyon mayələr var. Qiyməti 4 manat 69 qəpikdən 2 manat 79 qəpiyə düşübdür. Sonra burada bingolar var, hansı ki qiyməti 15 manat 49 qəpikdən 9 manat 99 qəpiyə düşüb 36% endirim ilə. Ariel yuyucu tozu 5 kiloqramlıq görürəm buradan. Qiyməti də ki çox qəşəng endirimdədir, hansı ki 52% endirimdə 39 manat 39 qəpikdən 18 manat 99 qəpiyə düşübdür Bravolarda. 11 iyul tarixinədəkdir əziz dostlarımız bu endirim kampaniyaları. Sizlik çay çeşidləri var yarı qiymətinə. Ümumiyyətlə yarı qiymətli endirimlər həddindən artıq çoxdur. Qiyməti 1.19-dan 60 qəpiyə düşübdür. Sonra burada 72% endirimdə, lakin bu onu da qeyd eləyək ki 15 manatlıq alış-verişdə, hər 15 manatlıq alış-verişdə bir ədədi 99 qəpiyə düşən qarabaşaqlar var. Bravo'nun Koroğlu filialı əziz dostlar. Bunu bir də təkrar edirəm çünki videoda bəzən sona qədər izləməyib mənə yazanlar var. Bravo'nun Koroğlu filialıdır bura. Burada göstərdiyim kampaniyalar, burada göstərdiyim endirimlər sizə ən yaxın olan Bravo mağazalar şəbəkəsinə yaxınlaşıb bu endirimlərdən faydalana bilərsiniz. Yəni fərqi yoxdur. Sizə ən yaxın olan Bravo mağazalar şəbəkəsinə yaxınlaşıb siz də bu endirimlərdən faydalana bilərsiniz. Bu günlərim 6 iyun tarixidir. Fürsətdən istifadə edib hər kəsin Qurban Bayramını buradan səmimi qəlbdən təbrik edirəm. Yarı qiymətinə 4 manata satılan fincanlar, keramik fincanlar düşüb 2 manata yarı qiymətinə. Sonra burada Restorexlər var. Hansı ki qiyməti endirimdədir 30% endirimlə. Bioblast şampunu hansı ki qiyməti 7 manat 9 qəpikdən 4 manat 99 qəpiyə düşüb 30% endirimlə. Su stəkanları var, bakallar deyirsiniz. 2.99-dan 1 manat 49 qəpiyə düşübdür. Tən yarı qiymətinə və bu endirim kampaniyası bütün bravolarda keçərlidir. Aura mətbəx kağızı 13.39-dan 7 manat 49 qəpiyə düşüb 44% endirimlə. Bugünkü vloqumuz bu qədər idi. Endirim çoxdur. Valla buradan mən bu dəqiqə saatlarla video çəksəm təbii ki, hamısını sizə göstərə bilməyəcəm. Yenə deyirəm, kampaniya 28 may tarixindən start verilibdir və 11 iyul tarixinə dəkdir. Zaten 11 iyulundan sonra yenə də möhtəşəm kampaniyalar olacaq. Və hər dəfə də yeni kampaniyalar olanda zaten biz paylaşım edirik. Ona görə də izləyin, səhifəmizə abunə olun ki, endirimləri qaçırmayasınız. Sağ olun, var olun.